nəfər gəlir Peyğəmbərin yanına, deyir ki, ey Peyğəmbər, filan tayfadan bir nəfər gəlib, o sizi görmək istəyir. Peyğəmbərimiz qayıdır, deyir ki, bu adam o tayfanın ən şər adamıdır, ən pis adamıdır. Ancaq icazə verin, gəlsin. Şəxs içəri daxil olandan sonra Peyğəmbərimiz yaxşı bir yer göstərir, bunu ikramlar eləyir, bunu ilə çox gözəl danışır, qəşəng bir şəkildə bunu yola verir. Bu gedəndən sonra sahabə Peyğəmbərimizdən bir təəccüblü formada soruşur ki, ey Peyğəmbər, demədiniz bu o tayfanın ən şər adamıdır, ən pis adamıdır. Mən gözlədim ki, indi onu ilə öyüd nəsihətlə danışacaqsan, bir sərt mövqe qoyacaqsan, onu ilə ən yaxşı insan kimi davrandı. Peyğəmbərimiz qayıdır, deyir ki, buna deyirlər müdara. Yəni onun şərini uzaqlaşdırmaq üçün bu cür davranmalısan və müdarası olmayanın ağlının yarısı yoxdur və güngüzaranı olmaz. Yəni elə adamlar var ki, o nəsihətdən keçib də. Sən ona öyüd nəsihət versən də, o adam başa düşməyəcək. Əksinə, sənin o öyüd nəsihəti təkəbbür kimi başa düşəcək, özündən razılıq kimi başa düşəcək, sənə qarşı neqativ olacaq və məkrini yönəldəcək qurduğun gözəl işlərə, sənə qarşı. Peyğəmbərimizin misalında İslam mövzuydu, yəni dinə qarşı bir neqativlik yönəldəcək. Deyir, mən o şərin qabağını almaq üçün onu ilə bu cür davrandım. O cür davranmaq əxlaqdır və ədəbdir.